Tər və tərdən gələn pis qoxudan bezmisiniz? Hər gün hamamdan istifadə edirsiniz, amma bu tər və tər qoxusu sizdən əl çəkmək istəmir. O zaman ekrana yaxın əyləşin, ekranda gördüyünüz ağ rəng qızardıb diqqətlə dinləyin. Özümün də sevərək istifadə elədiyim və sizə rahatlıqla tövsiyə eləyə biləcəyim Ecodry spreyi apteklərdən əldə eləyirsiniz. Niyə Ecodry? Çünki Ecodry universal spreydir. Həm xanımlar, həm bəylər tam rahatlıqla istifadə eləyə bilər. Ekonom spreydir. Niyə? Çünki bir dəfə alırsınız bir flakon, ailəlikcə ən az 5 ay, 6 ay tam rahatlıqla istifadə eləyirsiniz. Ən özəl xüsusiyyəti isə cəmi bir istifadə ilə nə az, nə çox 5 gündən 15 günə qədər təsirini saxlayır. Bu müddət ərzində siz hamamlansaz belə yenidən Ecodry istifadə eləməyə ehtiyac yoxdur. Yəni 15 gün müddətində. Ecodry paltarda iz qoymur və əks təsir yaratmır. Ölkənin bütün apteklərində, o cümlədən Darçın, Elit, Zəfəran, Ozon, İnan Bavza aptek şəbəkələrindən tam rahatlıqla əldə eləyə bilərsiniz. Bu kimi videoların davamı üçün videonu bəyənməyi və tər qoxusundan, tərdən bezmiş dosta, tanışa paylaşmağı unutmayın.